Marslan, yorulmayan sana. Sağ ol. Hem de ol ağrım alsın. Bu ne ki özel əsərdir belə? Bu generalımız deyil mi? Evet. Şuan üstüne görürsün elə bu şakırı. Bəli, Şuşa'dır. Dünyada analoğu olmayan işlerdir. Yegane olarak Azərbaycan. Oy, ne güzel. Sen necə çatdırasan bu şəkili generalımıza? Valla, generalımızı buna olan hörmətimdən irəli gəlib çəkmişəm, hədiyə eləmişəm. İndi yəqin ki, özü TikTok səhifəmdə mi görər, ya kimsə ona çatdırar. TikTok səhifəmdə əlaqə nömrəm var. Yəqin ki, əlaqə saxlayar, deyər ki, hara göndərmək lazımdır. Yorulmayasın, çok güzeldi. Sağ olun. Əsərdir, əsər. Həqiqətən de çok güzeldi.